Vəzifəsindən sui-istifadə edərək əlini korrupsiyaya bulaşdıran məmurların və vəzifəli şəxslərin bu addımı dövlətin siyasətinə kölgə salmaqdan başqa bir şey deyil. Bunu Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Millət Vəkili Fəzail Ağamalı reala açıqlamasında bildirdi. Odur ki, ötən gün iki səhiyyə işçisinin rəhbərlik etdiyi klinikalarda xəstələri rüşvət qarşılığında xəstəxanaya qəbul etməsi yol verilməzdi. Ən kəskin, ən qəti şəkildə Azərbaycan qanunları çərçivəsində cəza verilməlidir və mən deyərdim ki, bu ciddi siqnaldır. Təbii ki, mən bunu qınıyıram, pisliyirəm, lənətliyirəm və əminəm ki, ciddi hüquqi addımlar atılacaq, onların əməli həqiqi qiymətini alacaqdır. Heç kəsə sir deyil ki, Azərbaycan dövləti pandemiyanın ilk günlərindən koronavirusa qarşı mübarizəyə səfərbər olub. Bunun nəticəsində Azərbaycan Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən nümunəvi ölkələrdən biri kimi qiymətləndirilib. Prezidentin iradəsi nəticəsində qısa zaman kəsiyində ölkədə modul tipli xəstəxanalar açılıb. Səbəb isə bu virusa yoluxan insanların xəstəxana şəraitində lazımi müalicə almasını təmin etmək olub. Təhlillər aparırıq biz. Ən yaxşı vəziyyətdə olan, məsələn, bizlə əhalisinin sayı eyni olan və Şərqi Avropanın ən yaxşı Səhiyyə sistemi olan Çexiyaya baxaq, bizə baxaq. Onlar artıq xəstələri qəbul etməyə bir müddət əvvəl yer tapmırdılar. Elə ölkələr ordu ki, orada həkimlər seçim qarşısında qaldı. Kimə həyatda saxlamaq üçün mübarizə aparmaq, kiminsə həyatını dayandırmaq, yəni onu sistemdən ayırmaq kimi bir məsələlərə gəlib çıxdı. Amma yəni bax bu bunlar da dolayı problem yaradır. Belə deyək, korrupsiya şərait yaradan hallardır. Ölkədə bu başlanmış antikorrupsiya tədbirləri ölkə prezidenti elan edib, davamlı xarakter olacaq və bu hallar baş verdikcə bunun qarşısı alınacaq. Sonra da indi təbii bu paralel olaraq bu doğuran səbəblərin də aradan qaldırılması vacibdir. Məsələn, səhiyyə sahəsi ən çox korrupsiyalaşmış sahələrdən idi. İndi bunun qarşısının alınmasına yönələn ən ciddi tədbirlərdən biri tibbi sığortaya keçiddir. Bu tibbi sığortaya keçid ciddi surətdə bu korrupsiyanın qarşısını almalıdır. Yəni, eyni zamanda, belə deyək ki, mən demirəm bundan bu tibbi sığortaya keçir, tam 100% aradan qaldıracaq, amma bu neqativ halları aradan qaldırmalıdır. İndi yeni başlayıb da, tək ki, regionlarda, pilot rayonlarda başlamışdan, Bakı şəhərində aprelin 1-dən tətbiq olmağa başlayıb. Ümid edək ki, yəni, bax, bu tibbi sığortanın tətbiqi də artıq bu korrupsiya, rüşvət hallarının negatif halların aradan qaldırılmasına əhəmiyyətli yardım eləyəcəkdir. Korrupsiya və rüşvətxorluqla mübarizə vətəndaşla dövlət arasında etimadın yaranmasında, ölkənin inkişafında ən önəmli məsələdir. Dövlət başçısı İlham Əliyev də dəfələrlə çıxışlarında korrupsiya faktına yol verən şəxslərə qarşı amansız addım atılacağını bəyan edib. Qeyd edək ki, ötən gün yeni klinikanın rəhbəri Pərviz Abbasov və Fövqəladə Hallar Nazirliyinin tibb mərkəzinin modul tipli hospitalının baş həkimi İmran Ağayev rəhbərlik etdiyi klinikalarda xəstələri rüşvət qarşılığında xəstəxanaya qəbul etdiklərinə görə həbs olunublar.